ki harda qoçaqlıq elədim. Uşaq kimi nə də ki uşaqlıq elədim. 18 yaşıma çatdım belə, görmədiyim gün qabaqdadır hələ. Mən dözərək hər əzab əziyyətə, məqam çatdı getdim hərbi xidmətə. Hamiyə əzizdir bu vətən torpağı, qorusun gərək gücrəkli bayrağı. Bir il yarım xidməti vurdum başa, sevinə sevinə getdim evimə birbaşa. Dedim çatım anamı sevindirim mən, gülsün üzü ürəyini sindirim mən. Xəyal edib sonda ünvana çatdım, xəbər eşidib özümü dəqqəmə attım. Biz xəbərlə atam çıxdı qabağıma, bunu eşidib yar süzüldü yanarıma. Dedi oğlum anan gedib rəhmətə, 5 aydır ki qədəm qoyub cənnətə. Həmin anda dünya başıma dağıldı, mən onda bildim ki həyat nağıldı. O gündən həyatım tarimar oldu, həmişə ürəyimdə dərd qubar oldu. Dedim bir iş tapım, başımı qatım mən, hələ cavanam, arzularıma çatım mən. Elə bu fikirdən də şəhərə yönəldim, şəhərə çatıb fəhlə işinə düzəldim. Pis yaxşı özüm üçün dolanırdım, zəhmətimlə halal pul qazanırdım. Düşündüm ki öz sənətim var mənim, qeyri-adi bir cəhətim var mənim. Düşündüm ki mahnı yazım bir dənə, elə bu mahnı uğur gətirsin mənə. Həyat mənə yaman vurub duruda, yazdım adam kasıb olandan olar. Belə oxudum amma maraq olmadı, mənə bu yolda kimsə dayaq olmadı. Qərarım bu idi mənim sadəcə, mən də ürəklərdə yol tapım necə. Çox işləyib yorğun olurdum yaman, iş vaxtım sona yetirdi həmin an. Çatdım evimə nəysə fikirləşirdim, efirə baxıb kanalları dəyişirdi. Bir istedad yarışı çıxdı qabağıma, elə bu maraq qatdı mənim marağıma. Düşündüm ki istedadımı göstərim, dedim bu işdə olsun Allah kərim. Ümid eləyib getdim həmin efirə mən, qismət oldu tapdım Elgizi şəxsən. Mənə dedi ki Bakıda harda qalırsan, sən nə işlərilə məşğul olursan. Dedim bəhlə işləyirəm zavodda, əllərim od tutub yanıbdı odda. Uzatmadım söhbətə tez başladım, gəldi o an ağlıma söz başladı. Gün ki qapımı döyürən əziz qonağımdır, qonağa səxavətli görünmək marağımdır. Olmasa da heç kimim Allah dayağımdır. Adam kasıb olandan olar, nə olar, adam kasıb olandan olar. Elə bu mahnı yayıldı hər bir yana, trend oldu bütün Azərbaycana. Kasıbların qulluğunda mən varam, bu səbəbdən Elgizə minnətdaram. Biraz kasıb qabağa gedir vururlar, yetim adamın qəlbini sındırırlar. Məni bəyənib dəstək olanlar olsun, sizə Allah hər addımda yar olsun. Hələ maraqlı trendlər qabaqdadır, kasıb-kasıblarla səs soraqdadır. Sağ olsun Elgiz düşündü bizləri. Sona yetirim, mən bitirim sözləri.